Koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması, profilaktik və təxirə salınmaz tədbirlərin operativ həyata keçirilməsi məqsədilə görülən qabaqlayıcı tədbirlər çərçivəsində Dövlət Dəniz Agentliyinin inzibati binasında, Agentliyin Dəniz Üzgüçülüyünün Təhlükəsizliyi Mərkəzinin Nəqliyyat və Texniki Təminat İdarəsinin inzibati binasında da dezinfeksiya işləri həyata keçirilir. Qeyd eləmək istəyirəm ki, bütün bu zaman ərzində Dövlət Dəniz Agentliyinin kollektivi ilə bütün işçiləri arasında sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanılması üçün lazım tədbirlər yerləşdirilib. Maarifləndirici işlərlə bərabər həm də eyni zamanda sanitar gigiyenik vəziyyətin nəzərdə saxlanılması üçün bütün vacib tədbirlər həyata keçirilməkdədir. Koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısını almaq məqsədi ilə Dövlət Dəniz Agentliyinin inzibati binasında aparılan dezinfeksiya işləri eyni zamanda paralel olaraq Dənizkənarı Bulvar İdarəsinin Mirvari Gəzinti gəmisində də davam etdirilir. Bildirmək istəyirəm ki, 446 nəfərli tutumu olan bir gəmidir və bildiyiniz kimi gün ərzində bir neçə dəfə sərnişinlərlə birgə dənizdə gəzintiyə çıxan gəmidir və bu gəmidə də hal-hazırda gördüyünüz kimi dezinfeksiya işləri yerləşdirilməkdədir və qeyd edeyim ki, tək bu gəmi deyil, Bakı Bulvar İdarəsinin bir başqa Şəfəq adlı gəzinti gəmisi də var ki, 60 nəfər tutumu olan gəmidir, o gəmidə də bugünlərin dezinfeksiya işləri yerləşdirilibdir. Qeyd edək ki, dezinfeksiya işləri ilə yanaşı həm də gəmi heyətinə sanitar gigiyenik vəziyyəti nəzərdə saxlamaqla bağlı lazımi tövsiyələr də verilir.